Goranboy rayonunda aqrar sahədə mövcud vəziyyət və qarşıda duran vəzifələr müzakirə olunub. 300 ədək fermerin iştirak etdiyi görüşdə Kənd Təsərrüfatı Naziri İnam Kərimov dövlət başçısının həyata keçirdiyi siyasət nəticəsində iqtisadiyyatın digər sahələri kimi aqrar sahənin də öz inkişafının yeni mərhələsinə qədəm qoyduğunu, qeyri-neft sektorunun aparıcı sahə elan edildiyini bildirib. Ona görə də dövlət aqrar sahənin inkişafına güclü dəstək verir. Taxılçılıq, toxumçuluq, heyvandarlıq, arıçılıq, şəkər çoxunduru və pambıqçılığın inkişafı üçün fermerlərə subsidiya ödənilir. Aqrar sahədə texnika təminatı ilə bağlı da dövlət tərəfindən güzəştlər tətbiq edilir. Fermerlərlə dialoq formatında keçirilən görüşdə aqrar sahənin inkişafı ilə bağlı müxtəlif təkliflər dinlənilib, fermerlərin sualları eşidilib. Əsas mahiyyət ondan ibarətdir ki, fermerlərin qayğıları ilə maraqlanırıq, qaldırılan məsələləri qeydiyyata alırıq və əksəriyyətini yerində həll edirik və yerində həll olması mümkün olmayan məsələlər isə nəzarətə götürülür və ən qısa zamanda həllini tapır və belə görüşlər artıq aprel ayının əvvəllərindən başlayaraq Saatlı, Sabirabad, Ucar rayonlarında, Ağsu, Kürdəmir rayonlarında və Qəbələ rayonunda keçirilir.